Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun növbəti vətəndaş qəbulu şəhərin 9-cu mikrorayonunda keçirilib. Qəbulda Zakir Fərəcovla yanaşı şəhər icra hakimiyyətinin məsul şəxsləri, idarə, müəssisə, təşkilat rəhbərləri, şəhid ailələri, qazilər və şəhər sakinləri iştirak ediblər. Qəbulda iştirak edən sakinləri fərdi qaydada dinləyən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov qaldırılan məsələlərin bir qismini yerindəcə həll edib, bəzi müraciətləri isə araşdırılması və həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıq verib. Qeyd edək ki, Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov tərəfindən səyyar qəbullar hər həftə davam etdirilir. Nizami Rəsulov, Dinas TV üçün.